Bismillahirrahmanirrahim. Mehriban ve bağışlayan Allah'ın adıyla siz aziz ve hürmetli insanları selamlayıram. Benim dindar ve mümin bacı kardeşlerim, her vaxtınız xeyr olsun. İlahi hayat verilişlerinde ahkam barisinde olan suallara cevap verilip ve mübahisə olunur. Şayet bir sebep ki çox azizlerimiz əhkam barəsində sual elədilər, bu ola ki, əhkamda olan lazım muzuların, cevapların örgəşmək insana vacibdir. Misal üçün, alışveriş məsələlərin, əgər bir mümin insan bilməyə, bu cəhlin vasitəsilə mümkündür böyük haramlara düşə və həyatında ciddi problemləri ola. Əslində, cəhl hər barədə çox təhlükəli bir şeydir ki, oğluya ondan Allaha pənah aparırdılar. Tarix boyu insanların problemlərinin çoxunun kökü cəhl məsələsinə qeydir. Allahın hüccətlərinin gəlməyi, səmavi kitabların nazil olmağının fəlsəfəsi, əslən dinin gəlməyinin bir əhəmiyyətli fəlsəfəsi insanı cəhalətdən nəcat verməkdir. Əlbəttə, cəhl yalnız bilməmək deyir. Bəlkə çox vaxtlar adamlar çox şeylər bilirlər. Amma tüm həvəslər və şeytani qüvvələrin gücü onların qəlblərində çoxdur. Həqiqətin nurun görmürlər və zülmətdə yaşayırlar. Allah bizi bütün zülmətlərdən uzaq eləsin. Siz tamaşaçılar, hörmətli qonağımız vardı, din alimlərinin biri, Cənab-ı Ağayı Hüccətül İslam-ı Vəl-Müslimin Ağayı Əhmədpur. Hacı ağa, çox xoş gəlibsiniz. Bizim əziz tamaşaçılarımızla səlam əleykümüzü başlayın. Bismillahirrahmanirrahim. Siz əzizimin və hörmətli tamaşaçılarımızın dünyanın hər nöqtəsindən bu verilişə baxırlar, hamılarına baş əyirəm, təzim edirəm. Ərz-i səlama, ədəbu, ehtiram varımdır. Çox sağ olun. Və hamılarının qalbımızda yeri vardır. Allahdan sizə Peyğəmbər Ali Peyğəmbərə xatir bizə və bu əzizlərimizə tövfiq verə inşallah bir ilahi həyatına sahib olaq. Və buyurdunuz ki, mövzumuz bu verilişlərdə əhkam cəhətindəndir. Müstəhsərsiniz ki, buyurdu, insan çox zatlara cəhli olsa problem yaranır. Biz insanlarda cəhli vardır. Birinə deyirlər cəhli bəsit. Cəhli bəsit, yəni biz hamımız hamızadı bilmirik. Gərək mütəxəssisinə və ekspertinə və o zəminədə bir istilah nəzər sahibi olan bir insanlara biz hətmən rücu edirik. Və amma bəzi vəxtlər vardır ki, bizlər bir şeyi bilirik, qələtdir. Bir nəfər yoxdur bizə deyək ki, bu qələtdir. Biz elə o qələti belə bilir ki, vaqiidir və həqiqidir. Ki ona deyirlər cəhli mürəkkəb. Odur ki, Allah-u Zülcəlal biz insanlara təklif ki eləyibdir. Çün biz insanların molla olsaq, əməlimiz hüccətdək cəmaatə. Bizlər düktür olsaq, hökmü cəhətindən əməlimiz hüccətdək. Hətta müştəhid olsaq, müştəhidlərimiz ki, də bizim əzizlərimizdir. Onlar da İmam Zəman əleyhissalam, ya İmam-ı Məsum olanda onların əməli bizə hüccətdəyir. Məgər bu iki imam onların əməlini bizə bəyan eləyər. Odur ki, hətta məsələn, prezident, ya məsələn, bir böyük şəxs, dünya onu bəyənsin, onun əməli o ki, Allah deyib, Quran deyib, İslam deyib, əgər ondan olmasa, biz deyirik ki, o da cəhlidir, o da iştibaqdir və eləyə bilməz insanlar üçün, səhvidir, insanlar üçün həqiqət yolunu göstərsin. Allahdan istəyirik ki, o həqiqət yolunu bizə göstərən İmam Zəman əleyhissalamı tezlik ilə yetirsin ki, o bizə demək olar yol çırağıdır bizi və bizi maarifləndirsin və bu cümləni deyim üçün də müqəddəmə çox uzun olmasın. Bəli. Rivayətdə vardı ki, İmam Zəman əleyhissalam zuhur eləyəndə o həzrətin bərəkətlərindən biri budur. İnsanların ağılları, hər kəsin öz əndazəsində əqli kamil olacaq. Vaxtı öz əndazəsində əqli kamil olur da dünyada bir belə söz olmaz, narahatçılıq olmaz, zülm olmaz. Mən qulluğunuzda varım. Suallarımız çoxdur. İcazə verirsiniz, birini eşidək və sizdən inşallah bəhrələnəcəyik.
Buyurunuz. Namaz qılıb oruc tutmayan adam həc ziyarətinə getmək istəyir. Bu adamın ziyarəti qəbul olar ya yox? Bəli, Hacı Ağa, Allahın vaciblərinin hər biri çox əzəmətli vacibdir və çox mühüm və əhəmiyyətli vacibdir. Və amma bu halda bəzi vaxtlar görüşür ki, bəzi insanlar ki, istəyirlər həccə hərəkət eləyələr, bu biri vaciblərə düzgün əməl eləmirlər, ya əslən əməl eləmirlər. Məsələn, namaz qılmır, ya oruç tutan insan deyir, amma həccə gedir. Bizim bu əzizimizin sualı bu barədədir ki, aya bu həcc qəbul olar, ya olmaz. Evet, bunu ərz edim ki, hürmətli tamaşaçılarımız, hər əməldə heç müştehit də bilmir ki, qəbul olar ya yox. Bəli. Qəbul olmaq bəhsi müştəhidində. Biz deyirik, bu əməl düzdür ya düz deyir. Çünki qəbul olmaq Allah əlindədir, bizdə deyil. Yəni bir batini məsələ. Bəli, o bir əmri batinidir. Bəli. Və hətta bizim haqqımız yoxdur deyib. Mənə deyiblər bu namazı 4 rəkəti bu cür qıl. Mən o cür qılacağam. Amma mən Allaha deyə bilmərəm, burasını sən niyə qəbul eləmədin? Qəbul olmaq bu əmri digərdir. Amma aya bu həcc eləyə bilər, həccə getsin. Həccə getsə həcci düzdür. Cevap bəli. Həcci düzdür. Namaz qılmasın, oruç tutmasın, zəkat verməsin, xums verməsin. Amma həccə gedəndə ayrı bir malı vardır verib biləsinə. Bu malların heç biri de. Orada həccdə də həccin namazını qılıb, həcci düzdür. Bəli, o şərtlə ki, həccin əməllərin düzdür. Düz əncam versə, bəli, düzdür. Və bu nöqtəni diqqət eləsin tamaşaçılarımız. Şərtdən bəzilər deyələr ki, xob bir xanım ki, məsələn, bir xanım ki, başı açıqdır. Amma namaz vaxtı gəlir, namaz da qılır. Aya bunun namazı qəbuldur, namazının problemi yoxdur. Namaz qılmasa onlar bir günah, başı açmaq da şərən haramdır, o da bir günahdır. Onlar iki günah. Amma deyir, mən namazımı qılıram, orada da müsamah eləyir. İşte böyle eləmişəm, oruç tutmamışam, namaz qılmamışam, yalan qılmır. Bəli, həccinin heç problemi yoxdur. Acaba bu qəbul olmaq və olmamağın barəsindəki buyurduz, əgər bizim ictimada da, möminlərin arasında da bu söz deyilir, şəhər bu səbəbədir ki, hədislərimizdə bu ibarətlər gəlibdir. Məsələn, biri-biri ilə küsülü olsa onun, məsələn, namazı ya orucu qəbul olmaz, ya biri əgər qonşu ola məscidinə, əzanın səsini eşidə və cəmaət namazında iştirak eləməyə onun namazı qəbul olmaz. Bunların hamısı... Ya, məsələn, şərab içən adamın namazı qəbul olmaz. Bunların hamısı dəlili bər kərahətdir. Kərahət. İndi məsələn ərz edirəm, bir dənə müştəhiddir, övünün də yoxunda məscid vardı. İndi bu getmir məscidə. Bunun qıldığı namazlar qəbul deyil. Sualdı da. Bəli. Ya bəli. Məsələn vardı ki, hər kəs 3 həftə namazı cümləyə getməsə, bidunu üzr münafiqdir. Münafiqdir. Xoğun, indi məsələn biz nə edək bu bəndə xudar? Məsələn, fərz gedə bilmir, yəni üzr də yoxum. Nə, bunların hamısı həmli bər, kərahətdir. Yəni, savabı az olur. Fəqət bir dənə, hətta bu cür ərz edirəm, onların hamısından balatər, Əmir Əl-Mümin Əleyhisselamın vilayətinə razı. Rivayət varımızdır ki, hər kəs Əhl-i Beytin vilayətini qəbul eləməsə, Allah dərqahında əməli məqbul deyil. Amma mən deyə bilmərəm sən bu işin xilafdır. Mən deyə bilmərəm sən müsəlman deyəsən. Ruz-i qiyamət, Allah hesablayanda qiyamət günü oradadır ki, o qəbul eləyə yox. Hətta biz ki, namaz qılırıq, biz Allah'ı deyə bilmərik ki, mən müsəlman idim, namaz qılmışam, həccə getmişəm, oruç tutmuşam, mənim ibadətimi sən niyə qəbul eləmsən? Qəbul olmaq fəqat milaçı ondadır. Biz vəzifəyə qoyduq, dəsturdan xaric olmuyor. Sağ olasınız, çox gözəl buyurdunuz. Sualların birini də eşidək və sizdən inşallah cavabını alacaq. Buyurunuz. Həqqün nas necə bağışlanar? Tövbə elədim, amma yenə də həyatımda bir hadisə baş verdikdə ürəyimə gəlir ki, bu elədiyim günahın aqibətidir. Bağışlanıb bağışlanmadığını haradan bilim? Acaba bu ki, həqqün nasın barəsində əzizlərimiz soruşurlar və ötən verişlərdə də soruşdular. Bu nişan verir ki, bizim mömin bacı qardaşlarımız bu məsələyə çox
qiymət verirlər, əhəmiyyətlidir və bu qardaşımız da sual edir ki, necə bağışlanar həqqunnas, necə insanı boynundan götürürlər və mən hardan bilim əlaməti, nişanı nədir? Biz o işi bizə dəstur verib din, biz gələk onu əməl eləyək. Bəli. Əman nişanəsi biz Allahın rəhmətinə ümidvar olmaqdır. Məsələn, həqqunnas ərz elədim, bir muğam malidir. Məsələn, mən Allah eləməsin, bir fərin malını yemişəm. Həqqin aradan aparmışam. Əgər malı mənim yanımdadır, gərək qaytarım birəm, bu bağışlanır. Mən şəhadət vermişəm, özgənin malı aradan gedibdir. O aradan getdiyi mal qədər gərək aparam tərəfə, pul verəm deyə məni bağışlayacaq. Həqqunnas da teyxə bu deyə özgə ha. Dədəm ölüb, bazımın həqqini verməsəm, həqqunnasdır. Nənəm fot eləyib, əgər bazımın həqqini verməsəm, həqqunnasdır. Xanımımın kəbinin verməsəm, həqqunnasdır. Biz belə təsəvvür eləməyik, həqqunnas, yəni özgələr. Nə? Hatta adamın öz fanı. Əgər mal cəhətində olsa, gəl, bu cür eləyək. İndi gəldi, mənim malım yoxdur. Gedərəm, o malın yedikim adamlara deyərəm, mən bu xətanı eləmişəm sənin bu. Pürməyə salısan, qulluğun deyəm. Deyəsən, gəlin, bilə o işdi. Ya da Allaha xatır məni bağışdı. Bu mal cəhətindən. Bəli. Amma əgər qeyri mali olsa, əxlaqi cəhətindən, məsələn, Allah eləməsin, bir nəfər gəlibdi, məsələn, ərz eləyəm, birinin qeybətini eləyibdi, onda neynəsin? Diridir, gəlsin, biləsin, eləyəsin, filan gəlsin, mən sənin qeybətini eləmişəm, mən bir xətə eləmişəm, iştibah eləmişəm, indi gəlmişəm, sənin qapıya yalvarıram, məni bağışlayacaq. Bunun vəzifəsidir demək və ona da əgər hərinə istəsə, şər'i olsa, bu gərək razı yola. Həmin bu əməli əncam versə, Allah-u Zülcəlal bundan qəbul elər. İndi gəldi tərəfi müqabil, qəbul eləmədi. Deyir, yox, mənim qeybətimi eləyibsən, mən də səni halal eləməyəcəyəm. Aya, doğrudan qiyamətin gündə bu adam aparırlar cəhənnəmə? Xeyr. Allah-u Zülcəlal təfəzzülü ilə bunu bağışlar və ona da bir padaş verər, buyurar, mənim bəndəm. O gəldi sənə, dedi, məni bağışlasan, bağışlamsan, sənin də mənim yanında xəta var mı? Mən də səni bağışlamaram. Azı ki, yəh biz bir-birimizə rəhm eləyək, mehri bağışda bu cümləyini deyim. Hürmətli tamaşaçılarımız, qurbanız olun. Mən özümü deyirəm, heç kəsi yox. Bir dənə kiçik tələbəyəm burada eləkmişəm. Siz belə xəbs, vaqan elə biz paçam. Yox, insan. O 14 məsumdan sonra, yəni məsumdan əlavə hamı insanlarda xəta var. Hamı insanlar. Bağışlayayım bir-birimizi. Allah da bağışlasın. Nə yaxşı olar. Bəzi vaxtlar olur ki, bəzi haqqlar var ki, insan doğrudan onların fikr eləyəndə narahan olur. Məsələn, maşınla gedə-gedə yerdə sudur, yağış yağıbdır, su sıçrayır bəzi adamlara. Ya bəzi vaxtlar, bəzi insanlar maşını pis saxlayıblar və başqa insanlara problem yaradırlar. Ya müəllim məktəbdə beyvaxt gəlir, tələbələrin haqqı keçən veli şərz elədim. Bu cür haqları nəcə insan ödəsin? Bunların fərqi vardır. Bunların fərqi var ki, əgər bu mövzuya varid olsaq, hekayə çox böyük olar. Amma xiyabandan keçəndə maşından su çırtdır mərdimin üstünə. Əmdən əgər o işi görsə, məsuldur. Əmdən görməsə, xeyr. Əmdən görsə, gərək ənə tərəfi mindirə maşına aparaq. Bilə-bilə bilə olmasa. Bilə-bilə bu işi görsə, gərək tərəfi mindirə maşına paltarın yuva, bəli. Vəxtində tutub onda pulu verir. Amma bilməsə, xeyr. Amma indi qahi budur ki, nə? Kişi elə xiyabanda bu işi də gördü, ya maşını pis saxladı, bu müqəssirdir. Amma bu özü əmdən saxlamır. Xiyabanda məmur var, polis var. O polis əgər vəzifəsini əncam versə, bu problem yaranmaz. Onda günah polisin öhdəsində. Bunlar ya diqqət eləyək. Çox sözlər. Bunların hamısında biz diqqət. O ya məsələn, müəllim gec gedir, tələbə tez gəlir. Burada, hətta bu ağışda bu cür mən ərz edim ki, bizim hər... İcazə verin bu cümləni burada ərz edelim, əxlaqıdır, bayramlıq olsun, bayram yaxınıdır ki, biz müsəlmanlar, bəndə bir kəs deyirəm, doğrudan bir kəs deyirəm, barıha demişəm, bizim qulaq asanlarımız, mənim əzizlərimdirlər, sərvərlərimdirlər, siz mənim əzizimsiniz, çox böyük din alimləri qulaq asır, bənə deyək ki, bəndə burada danışam, çox böyük insanlar gələk burada danışa, çünki onlar ağalıq eləyib mənim üçün kiçik bir insan gəlib burada danışıram. Peyğəmbərimiz o qədər həqqə ərziş qayıldır, o qədər həqqə ərziş qayıldır. Kişi Peyğəmbərə dedi, ya Rasulallah, burada sabah görüm eləyək. Peyğəmbərimiz dayandı sabah. Bu kişi gəlmədi. Ora kölgə idi. Gün gəldi, düşdü ora. Cəmaat gördü, gün əziyyət edir. Dedilər, ya Rasulallah, icazə ver, çəkilək o ağacın dibində, o kölgədə dayanaq. Peyğəmbər buyurdu, mən o kişiyə demişəm, burada dayanam. Yəni, mənim buradan ora getməyəm, şayət bahis ola ki,
O kişi gələ ya məni görmüyor ya bir nəhvi, onun haqqında bir Allah eləməsin cəsarət olsun. Bunların hamısı bizə dərs idi. Peyğəmbər ömrünün axır günündə yalvardı mərdimə burada, hər kəsin mənim boyunda haqqı var, gəlsin alsın. Yəni çox gərəmim. Belə gərək biz yaşayış eləyək. Məzəlisəm tamaşaçılar burada. Yaşayaq. Mən əxlaq müəllimi də deyirəm. Mən özüm əxlaq tələbəsiyəm. Hamız böyüklərimin əlindən öpürəm ki, mənə əxlaq öyrədələr. Belə həyatımızı idama verək. O gün ki biz bu dünyadan gedirik, özgənin bizim boynumuzda haqqı olmaz. Çox gözəl buyurdunuz acaba. Çox bəhrələndik. İcazə verirsiniz, sualların birini də eşidək və onun da barəsində izahınızı buyurarsınız. Buyurunuz. Əs-salamu aleykum. Mən dini təhsil alıb dinimizə xidmət etmək istəyirəm. Amma valideynlərim buna qarşı çıxıb dünyəvi təhsil almağımı istəyirlər. Bu cür həyati məsələdə valideynə itaat etmək vacibdir. Allah razı olsun. Bəli, hacı, dünyanın hər tərəfində bəzi insanlar var ki, fitrətləri çox təmizdir və çox nurludur. Və ürəkləri istəyir ki, din elmin örgəşələr və din alimi olalar. Amma təəssüflü ki, bəzi ata-analar qəbul eləmirlər. Və bizim bu qardaşımız sual eləyir ki, mən iki yolun arasında qalmışam. Ata-anamın sözünə baxım, ya din yoluna gəlim və din elmin örgəşim. Hangisi mənə qabaqdır və müqəddəmdir? Qısa cavab verirəm. Bəli. Mən ərz edirəm ki, əzizim, sən ata-anamın sözünə bax. Ata-anamın sözünə bax, denən o din ki, mən istəyirəm, gedəm onun elmin örgənəm, o din mənədir ata-anamın sözünü yerə salma cinən. Sən o ata-anamın sözünə bax cinən, Allah ata-anamın sözünə baxmağa xatir, huvə müqəllibul qulubdi, onların qəlblərini döndərər, nə bilirsən, sabah sənin üçün ayrı bir muğiyyət fərahəm olar, və həm olarsan din alimi. Və bir də tənha bu deyək ki, adam din alimi ola, qurban olum sənə. Elə əyninə bir tələbə libası giyək, elə məsciddə namaz qıla. Din alimi bir düşdür də olsa, dini olsa yaxşıdır. Mühəndis olsa, dini olsa yaxşıdır. Çünki din fitrəti insandır. Din ayrı bir şey deyir insanda. Bəli. Din insanların fitrətidir. Necə bizlər çox bağışlayın, mən cavabı qısa deyim də vaxtınız alınmasın. Necə bir dur, necə bir qovhər, necə bir qiymətli bir şey düşsə torpağın üstünə, üstü toz torpaq olsa, ona su tutsun, o ataşqal bağışlasın tamaşaçılarımız gedər, amma o qovhərin özü qalar. Düzdür? Bəli. Fitrəti insan özürdür. Biz bu dünyaya gələndən sonra bu dünyanın torpağı qonur bizim üstümüzə. Onu vaxtı biz yuduq, hamımız olduq pak. Çox güzel. Biz ata-ananın sözünə baxsın, bizi də dua eləsin və ata-anasına çox hürmət qail olsun. Ki Allah ona xatir onların qəlbini döndərəcək. Hacı ağa, bir sual da istəyirəm alış-veriş barəsində soruşam. Siz fərz edin ki, bir insan məsələn bazara gedibdir və bazarda da dükanlar, mağazınlar bir-birinə yaxındılar. Girisiz bir məğazinə görürsünüz ki, heç kəs yoxdur. O qonşu məğazinin adamı gəlir və o mağazında olan cinsilərdən sizə satır. Bu cür alış-veriş İslam baxışında, əhkamda düzgündür ki, bir qonşu, bir başqa insan gələ başqa insanın malını sata sizə. Əsli budur xeyr. Bəli. Əsli budur olmaz. Amma əgər qərinə olsa, bəli. Deyirəm, mənə neçə gündə bundan qabaq gəldim. Mağaza sahib yoxud, mağaza sahib burada idi. Dedi, mənim əzələ varımdır. Hüseyin ağa, sən gəlcənən bizim mağazada bu müştəriləri yola sal. Onda problemi İcazə yox. İcazə olsa problemi. Deyirəm, mən neçə gün bundan qabaq gördüm. Amma xeyr, neçə gün bundan qabaq görməmişik. İndi mağazanın qabağında mən dayanmışam, qonşu gəlir, deyir ki, ay qardaş, sən cins alasan falan zatları, deyirəm, bəli. Deyir, yoxdur, gəl mən satım. Şərən o qonşunun haqqı yoxdur, girsin ora. Məgər qərinə ola, sabit ola ki, mənə bu mağaza sahibi icazə. Çox gözəl. Sualların biri də hazırdır. Onu da eşidək və sizdən inşallah bəhrələnəcəyik. Buyuruz. Salam. Sualım namaza niyyət barəsindədir. Mən bu zamana qədər namazın niyyətini dilə gətirirdim.
Yəni təşvirdən əvvəl deyirdim, niyyət edirəm qürbətən ilallah. İndi mənə deyirlər ki, niyyət dildə deyilməməlidir. Mənim namazlarımın eybi vardırmı? Bu da çox gözəl sualdır Hacağa. Və demək olar ki, çox əzizlərin də şayət bu sualı olan, çünki niyyət barəsində sual çox eləyirdilər dostlar. Siz də olsa cavabın buyurasınız. Fəqət bu əzizimiz və tamaşaçılarımız qurbanız olun. Diqqət eləyin. Bir vaxt niyyət deyirik, namazın əvvəlindəki niyyətləri ilə axıracaq bəsdir. Məsələn, olmaz. Biz rükuya gedəndə niyyət eləyəm. Rükuya gedirəm qurbətənillah. Səcdəyə gedirəm qurbətənillah. Təşəhhüd deyirəm qurbətənillah. Bunlar lazım deyil. Namazın əvvəlində elə bir dəfə niyyət elədik. Məsələn, nahar namazı qılıram, qurbətən, zöhr namazı qılıram, qurbətən ilə qəlbimdə ha. Qurbətən ilə qutardı, namazın axırına çax, bəsdir. Amma indiyəcə bu qardaşımız bilmirmiş, belə bir niyyət eləyirmiş, namazların hamısı düzdür inşallah, heç problemi yoxdur. Bir gündən belə də Allahu Əkbər deməmişdən qabaq niyyəti diluva gətirmə. Amma əgər diluva da gətirsin, namazın batıl deyil. Bizdə namazları qıl və bizi də dua eləcək. Hacı, bir sual da mən alış-verişin barəsində soruşum. Bəzi vaxtlar olur ki, insan bir ev alır ya bir cinsi alır. Məsələn, ev alır 50 min dolara. Gəlir bu ev sahibi xalçalı azadı yığandan sonra, baxır görür ki, bunun kökünə su gedibdir, ev xarab bir evdir. İstəyir qeytərə. Şəri baxışında bu cür alış-verişin problemi vardır, batildir ya düzgündür? Xeyr. Bu dəyə biz diqqət edirik, hələ övürsüz misal vurdur, mən külli yerdir. Maşın alır külli, məsələn. Külli. Bəli. Hər kəs ki alveri eləyir, ya paltar alır. Hər nə alver eləyir, hər nə alver eləyir ki İslamda caizdir, hər nə alver eləyir, o iki haldan xaricdir. Ya biləsində eybi tapılır, ya eybi tapılır. Əgər satan satıb, indi bu alandan sonra görə eybi vardır. Həm eləyə bilər qaytərə, mavlən və həm bura. Həm eləyə bilər o eybi əndazəsində pulundan kəm eləyə. Amma aya satan, diqqət elərdim ha, tamaşaçılarımız qurban olub. Satanda deyib, aa bax mən bıcır satıram, hər yerinə baxsan bax. Sonradan eybi çıxardasan, irad çıxardasan mən qəbul eləmərəm ha. Hər, bu da baxdı göz qabağında hər nə vardı, aldı. Eləyə bilməz qaytarsın. Ona diqqət eləyək. Çox gözəl buyurdunuz. Bir sual da bu barədə vardı. Mən gedirəm bir mağazına, kostyum alıram. Və biraz soğuşanı pulunu da verirəm, amma sonra baxıram, rəngindən xoşum gəlmir. Mağazından da hələ çıxmamışam çölə. Eləyə bilirəm ilə o məclisdə, o mağazında bu kostyumu getərəm ya yox? Bəli, bunu bilən ki, İslamda biz vəxti alver eləyirik, alverdə bir bəhs var, ona deyirlər xiyar-ı məclis. Tam məclis dağılmayıbdır, eləyə bilərsən, onu qaytarəsən. Ta mağazadan çıxıb getməyibsən, eləyə bilərsən, qaytarəsən. Bəzi şeyləri. Bəzi şeyləri mağazadan çıxıb gedəndən sonra yenə də qaytara bilərsən. Bəzi şeyləri 3 gündən sonra yenə də qaytara bilərsən. Çox gözəl buyurdunuz. Suallardan birini də eşidək və sizin qulluğunuzda olacaq. Buyurunuz. Cümə xütbəsində imamın əlində silah tutması ilk baxışdan insanlarda İslam'a qarşı mənfi təsəvvür oyadır. Hal-hazırda bu silahı tutmaq vacibmi, ya lazımmı? Bizim bu əzizimizdə gözəl nöqtəyə diqqət verir və bu sual eləyir, bu barədə sual eləyib ki, cümə namazındakı silah əllərində tuturlar imam cümələr. Bu zamanda da vacibdir ki, silah əllərində ola, ya bu zamanda daha da vacib deyil? Bəli, hər zamanın öz növündə silah lazımdır ki, əlində olsun. Bunlar şəraiti imam-ı cümədən, imam-ı cəmaat bizirdə. Bəli. Fəqət imam-ı cümə. Şayət vəzifə bu ola ki, imam-ı cümə mərdimin həm dinin qoruyur, həm dünyasını qoruyur. Yəni, müsəlmanın əgər əli boş olsa, dinin də saxlaya bilir. Bu bir nöqtədir ki, buna diqqət eləyək. Yəni, biz əldə silah olmaq, kinayədir bundan ki, biz haqdan dəfə eləyirik, dindən dəfə eləyirik, məzlumdan dəfə eləyirik. Yəni, mənə iqtida eləyənlər gərək o adam olsunlar ki, haqqa yaxlamasınlar.
Bəli. Məzlum ayaqlamasınlar. Çox çox. Cəmaatı türməyə salmasınlar və insaniyyətin nicatına çalışsınlar. Çox çox. Və bu əsləhə bundan xatirdir ki, zülmün qabağına alaq, zülmün qarşısına alaq. Bu silah ki əllərində olur imam cümələr, hər silah ola bilər, qılıncı da ola bilər. Gələk bir şey ola ki, müstəhəbdir ki, cəmaatin görküsündə olsun. Eləyə bilər kol bağlı. Məsələn, şəhət, bir dənə misaldır bu, yəni, tamaşaçımız deyək ki, olmaz məsələn əlinə bir dənə kilit verirlər, deyərlər filan yerdə bombdur, bu kilidi sənin əlindadır, bu olsun sələ, nə? Bunlar da, zahir budur ki, çünki ondan cəmaat bir şey anlaşmaz. Bəli. Ondan zahir budur ki, fəqət əslə. Cuma namazından söhbət olundu, bəzi vaxtlar mən görürəm ki, namaz qılanda, cuma namazın, bəzi ağalar 2000-ci rəkət ki, başlanıbdır, çatırlar. Onları ki, 2000-ci rəkətdə çatırlar cuma namazında, necə eləsinlər? Sübh namazında 2000-ci rəkətdə çatanda nə edərik? Elə vəsl olduq. Vəsl olduq, burada da vəsl olduq, heç bir problem yox. Yəni qalxıb biri, o bir... O birisini özümüz qılacaq. Özüm qılacaq. Eyni sübh namazı, həm surə ilə qılacaq. Çün surəyi münafıqını və surəyi cümanı oxumaq vacib deyək ki, müstəhəb bir adamın surələri oxuya. Çox gözəl buyurdunuz. Bir dənə də sual vardı alış-verişin barəsində ki, alış-verişin şəraiti nədir? Xub, müsəhzər ki, bir şərait amə vardır, şərait aməyi təklif. Alış-verişlə ibadətdə bu nüqtəni ərz edirək üçün yenə də çox izahlaşmaq lazımdır, istəmirəm, vəxtimiz az qalır. Alış-veriş eləyənlərin biri budur ki, gərək ikisində əqli olaq. İkisi də gərək balıq olalar. Bəzi alış-verişlərdə gərək müsəlman olalar. Bəzi alış-verişlərdə. Amma məsələn, bəzi alış-verişlərdə müsəlmanlıq lazım deyir. Məsələn, buğda əkib dəriblər. Buğdanı əkib, əkən xristiyan dəsqah əkibdir. Dərən də dəsqah dərib, səni müsəlman gedirsən, alasan. Lazım deyək, orada deyək. Hacı, bu balıq barəsində, balıqliyin barəsində buyurduz. Mən çox yerlərdə görmüşəm, mağazinlərdə uşaqlar alış-veriş eləyirlər. 10 yaşında oğlandı, 12 yaşında oğlandı, atası da qəşəng örgədibdir, hər nəyin qiymətin bilir. Yəni, mən bununla alış-veriş eləsəm batildir. Yox, problem yox, illəti vardır. Bu, əgər eləyə bilə ki, yaxşı yamanı bilə və bilə, o bəhs vardır, deyirlər, bey-əmi atat. Bəli. Şəbihə bey-əmi atatdır. Ələn, məsələn, şəhət İranımızda azdır, vəli ayrı devlətlərdə ola, şəhət dünyada da ayəndə Sən gedəsən bir yerdə bir cinsi almaqlığa, adam yoxdur orada. Sən cinsi götürürsən, istən eşikə çıxasan, üstündə bir dənə kod vardır. Ta o kodu orada nişan verəndə, bunların qapı sən üçün açılar. Gələk, orada kartı qoyasan, pulu kəm eləyər, kodu çəkəndə qapı açıla bilər. Heç adam da yoxdur orada. Dəsqahdır, tərif il, onun problemi yoxdur. Çox gözəl buyurdunuz. Əməkdaşlar mənə buyursunlar, vaxt vardır ya yox. Bəli, bir dənə də mən sual soruşum. Bəzi vaxtlar insan mağazına gedir, neçə dənə marketdir məsələn, oradan neçə dənə yeməlilər alır, hesab kitab eləyirlər, verirlər insanın əlinə. Gəlir, onları cəm bağlayanda görür ki, az hesablayıb. Məsələn, gərək 50 dolar alıydı, 20 dolar alıbdır, 30 dolar almayıbdır. Şərən mənim vəzifəm budur ki, aparan pulu verəm özünə ya aparmayam, ya lazım dəyər, necə eləyim? İki hissədir, çünki tamaşaçılarımı diqqət eləsin. Mən getmişəm mağazadan cins almışam, hesablayıb, özü hesablayıb, məndən alıb, gəlmişəm, öyüdə hesablamışam, görmüşəm, əcəb, 50 dolarıdır, 2 dolar məndən almayıbdır, mən 2 dolar ərzirəm. Xob, gərək aparam, verəm sahabinə, ya aparıb, verməyəm, özü bir sual. Əgər az olsa, mən sizdən bunu aparam, verəm, gək 5 dolar xərcləyəm, yolum uzaqdır, gək 5 dolar xərcləyəm, aparam, bunu eləyə bilirəm. Ora yolu düşən vəxtim aparam, verəm, bu əndazə vəxtim var. Çox çözə. Və deyəm ki, bu əgər əlim çatmadı, bunu sədəqə verin mənim vəzirə. Amma xeyr, mən özüm orada bir iş gördüm, o hesab eləyənin başını qarışdırdım, 50 doları 45 dolar hesabladı. Məsələn, aldım, özü də haradan almışam, Ərəbistanda getmişdim, Məkkiyə almışam. Hələn gəlmişəm İrana, gəlmişəm İrana, 5 dolarım bilirəm kişini gətmişəm. Ya Məkkiyə gedən olsa gerək o pulu göndərəm, Əgər Məkkiyə gedən olmasa, özümün yolu masıq olsa, vəli o 100 dolar da xəştəməlisə, xəştəməlim, bir aparım tərəfin, pulum gəlir. Çox maraqlıydı, çox bəhrələndi. Əziz və hörmətli tamaşaçılar, proqramımızın sonuna çatdıq. Can sağlığı arz edirəm. Allahın əmanında.